Kimisinin dişini çıxarırdılar, kimisinin gözünü, kimisinin ailə üzünün gözü önündəcə öldürürdülər. Sağ qalanlar isə günlər, həftələr, bəzən isə aylarla insanlığa sığmayan işgəncələrə məruz qalırdılar. Həmin sakinlər 31 il öncəyə qayıdıb yaşadıqlarını və yaşadığı dəhşətləri ATV xəbərlə bizimlə bölüşüblər. Bir gün bir postda dururdu Natiq. Öldü Bakıda tələbə idi, təhsilin yarımçıq qoydu, gəldi. Bizim posta pülmür tahtırdı. Allah onu dursun, onu o qədər döymüşdürlər, qan qısırdı, elə sürütləyə sürütləyə apardılar, yenə onu qapıda güllələdilər. Üç qardaş bir bacı idik, deyir Nəsib Əzimov. Həyatlarını alt üst edən 1992-ci ilin fevralından sonra geriyə iki qardaş qaldılar. 21 yaşlı Nəsib isə həmin vaxt əskər idi. Sona dək vuruşmağa hazır olsa da, fevralın 25-dən 26-sına keçən gecə erməni gülləsindən yaralanır və əsir düşür. 18 gün düşmən əsirliyində qalır. Kimin qızıl tiş var idi kəlbətinlə. Elə heylə qan qırıb çıxardırlar. İlham var idi bizdə. İlham deyir ki, dəyməyim mən çıxardım verimdə. Da baxırdı ki, hamısı tanıdığı adamlar da ürəyə ağrıyır. İlham deyir, dəyməyim, bir at bir qal verim, mən çıxardım verim. Niyə zülüm eləyişiz onları. İnanırsan, yaş tökülə gözündən o partlaya neynəsin ki, biri var qopardırdı, qapağı verirdi onlara, amma bunlar sındırıbdı. Belə çıxardıb dişləri heylə verirdi camatı. Girov götürülənlərdən biri də o vaxt 23 yaşı olan Valeh Hüseynov idi. Yüzlərlə Xocalı sakininin həyatının darmadağın olduğu, yaxınlarının ölümünə şahidlik etdiyi gecə meşədə düşməndən gizlənərkən girov götürülür. 27 gün Əsgəran həbsxanasında qəddar düşmənin girovu olur. 27 gün o qədər əzab-əziyyətli və uzun çəkir ki, sanki 270 il yaşadım, deyir Valeh Hüseynov. Barmaqlarımı qırdılar, dırnağımı çıxartdılar, əlimin içini peşə basıb yandırdılar, dişlərimi, qabırqalarımı hamısını qırdılar. Əlimin içini elə yandırdılar ki, yağı süzülənirdi. Təmiz sümük görsənirlər. Cavanları işgəncə ilə öldürürdülər. Neçəsinin başını aparıb qəbri sandıqda kəsmişdilər. Neçəsini orada yanımızda güllələdilər. 44 günlük vətən müharibəsində torpaqlarımız işğaldan azad edildi. Əsir və girov götürülərək işgəncələrə məruz qalan soydaşlarımızın, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olan igid oğullarımızın qisası alındı. Ermənistan tərəfi isə Azərbaycana qarşı törətdiyi hərbi və insanlıq cinayətlərinə görə beynəlxalq məhkəmələrdə cavab verməli olacaq. İtkin düşmüş girov və əsir götürülmüş hər bir azərbaycanlının taleyinə Ermənistan tərəfi aydınlıq gətirməli, onları geri qaytarmalıdır. Ermənistan unutmasın ki, gec-tez bu cinayətlərdə əli olanlardan hər biri Azərbaycan dövləti tərəfindən mühakimə ediləcək. Ülker Əliyeva, Əzəz Sov, Mələyin Qlablı, ATV Xəbər.